İkinci Qarabağ müharibəsində şəhidlik zirvəsini ucalan igid vətən oğullarından biri Qazax rayonunun 1-ci Şıqlı kəndində doğulub. Nəbi kiçik yaşlarından hərbiya maraq göstərir. O, 8-ci sinfi bitirdikdən sonra Arzusun ardınca gedərək Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul olur. Daha sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olaraq oranı ixtisaslı artilleriya zabiti kimi bitirir. Aprel döyüşlərində topçu zabit kimi iştirak edən Nəbi Hüseynov sonradan xüsusi təyinatlı qüvvələrdə zabit kimi işləməyə başlayır. Anasının dediyinə görə Nəbi aprel döyüşlərindən sonra sanki daha 10 yaş böyüyür. Tamam fərqli adam oldu, hə. Aprel döyüşlərində elə bil nəsə bir his keçirmişdi, pis vərdiş almışdı ki, mən belə olmalıyıq, möhkəm olmalıyıq, belə iradəli olmalıyıq. Orda onun ki, əsgər şəhid oldu. Ona hələ də heyflənirdi ki, mən iki əsgər verdim orada. Çox pis olmuşdur. Şəhidimizin valideynləri deyir ki, Vətən müharibəsinin ilk günlərindən Murov dağı istiqamətində döyüşlərdə iştirak edəninə bir, Xocavənd və Cəbrayılda da döyüşüb. Murov istiqamətində olublar. Murovdan sonra elə bir təxminən ayın 30-u ad bular çıxı çıxıb gediblər Füzuli istiqamətinə. Füzuli istiqamətində onlar döyüşə başlayıblar orada. Bir yoldaşları deyir, bizi deyir, bir nəfəri də qoymuruq qabamıza əstəb məndən qabağa keçməməli. Yəni mənim hamısı arxamda, ancaq arxamda. Yəni hə, bir nəfəri də qoymamış. Yəni məndən qabağa keçim keçməsin, mənə heç kim izadəsiz əl atılmasın. Müharibə vaxtı müxtəlif istiqamətlərdə gedən ağır döyüşlərdə fəal iştirak edən baş leytenant Nəbi Hüseynov ən çətin tapşırıqlar nöqtasından belə layiqincə gəlib. Təsir döyüşünü bir qrup komandiri kimi, yəni e Yəni onlardan öyrəndiyim məlumata görə 300-dən çox ə, bu 300-dən çox düşməni məhv etmişdi, əsir götürdükləri var idi. Yəni bunlar deyirlər, onlar da yəni çox danışmazdılar. Şəhidin anası Günnarə Hüseynova oğlunun evlənmək istəyindən də danışaraq bildirib ki, nəbi üçün ilçə getməyə hazırlaşırdılar. İlçə gedirdi. Mən onu da zehnillədim. Ay nə, mən bağçaya gedirəm. Dedanam "Gəl mayın 15-i məzmunitə çıxıram, özüm gəlib gətirəcəm ordan idi gözaltısı." Şəhidin 29-cu doğum günü onun məzarının başında qeyd olundu. Bu məqsədlə şəhidin yaxınları, ailəsi və dostları bir araya toplaşmışdılar. Xatırladaq ki, döyüşlərdə göstərdiyi şücaətə görə orden və medallarla təltif olunan Nəbi Hüseynov Qazax rayonunun 1-ci Şıqlı kənd qəbristanlığında dəfn edilib.